Birinci vitse-prezident Mehriban Əliyeva özünün Instagram səhifəsində Prezident İlham Əliyevlə Füzuli, Zəngilan, Qubadlı, Laçın və Cəbrayıl rayonlarına etdiyi səfərlərin görüntülərini paylaşıb. Zəngilan rayonuna gəlmişik. Yolumuz Laçın rayonundadır. Yol boyunca Zəngilan rayonunda da tədbirlər var. Yine de azat edilmiş torpaqlardayım. Torpaqların bərpası prosesi artık başlanmıştır. Burada Zəngilan şəhəridir. Burada artık biz olmuşuq. Yine de gelmişik. Zəngilan şəhəri də digər şəhərlər kimi demək olar ki, tamamilə düşmən tərəfindən dağıdılmışdı. Bir neçə ev qalmışdı. Burada onların hərbi hissəsi yerləşirdi. Polis bölməsi yerləşirdi. Bir də ki, xaricdən gələn ermənilər, qanunsuz burada yaşayan ermənilər. Zəngilanı bak bu günə qoyub, mənfur düşmən. Bütün şəhərlərimizin baş planları hazırlanır. Təqdim ediləcək, müzakirə ediləcək. Ondan sonra bərpa işlərinə start veriləcək. Zəngilan şəhərinin görüntüləri. Keçən dəfə Zəngilan şəhərinə gələndə bu bayrağı mən ucaltdım burada. Zəngilan rayonunda birinci ağıllı kənd layihəsi icra ediləcək. Bugün layihəyə start verilir. Artıq ilkin araşdırmalar aparılıb. Bu dağılmış ağıllı kəndidir. Və birinci bərpa edilecek kent məhz bu kentdir. Ne balığıdır? Forel balığıdır. Forel. Kızıl kallı. Bəsirçay Dövlət Təbiət Qoruğunda çinar ağaçlarını əkdik. Bəsirçay Qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə yaradılmışdır və 100-dən çox hektar sahədə unikal çinar ağaçları burada dövlət tərəfindən qorunurdu. Bu unikal çinar ağaçları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çinarların böyük hissəsini kəsib doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi. Və bugün Bəsirçay Təbiət qoruğunun bərpasına start verildi. Biz bu qoruğu bərpa edəcəyik. Əlbəttə ki, burada kəsilmiş ağacların yaşı hardası 200-300
Laş'a beraber idi. Ancak herhalde öz borcumuzu yetirdik. Yerine getirdik. Ve aynı zamanda Besit Çay'a balıklara da bıraktık. Besit Çay da çok güzel çaydır. Ve ümumiyetçe bu bölge çaylarla zengindir. Perter Çay, Haçın Çay, Besit Çay, Pazar Çay, Hekeri Çay ve diğer çaylar Azerbaycan halkına bundan sonra hizmet edecek. Menfur düşman Terter Çayının sularını da işgal dönemde kesmiştir. Ve bir neçe rayonumuzda 100 binden çok hektar toprak susuz kalmıştır. Bize karşı ekoloji terör törenilirdi. Burak Qubadlı rayonunun Xəndək kəndidir. Burada da şiddetli döyüşlər gedib. Düşməni ordumuz buradan qovaraq, məhv edərək bu əraziləri də azad etmişdir. Burada da düşmən qanunsuz olaraq məskunlaşmışdır. Belə şəraitdə yaşayır. Baxın, görün. Bunların yaşadıkları evləri damından artık değil. Ben diyende ki bu bak işgal edilmiş torpaqlarda Ermeniler sefalet içinde yaşıyorlar. Bak bunu nezarda tutun. Acılık, sefalet, kanunsuzluk hüküm sürürdü. Yollardan istifade edin. Bu işin direklerini biz şu torpaqları azad edenden sonra çektik. Sultanlı kendi. Bəzi evlərdə düşmən qanunsuz məskunlaşma aparmışdır. Bu da hərbi cinayət sayılır. Bütün bu cinayətlərə görə düşmən artıq öz payını alıb cavabını verib. Beynəlxalq müştəvidə də cavabını verəcək. Bizim şanlı ordumuz bak, bu yolla Qaçın rayonuna keçmişdir və Qaçın rayonunun bir neçə kəndini işğalçılardan azad etmişdir. Bu cümlədən Güləbür kəndinə ordumuz tərəfindən işğalçılardan azad edilmişdir.
Laçın rayonunun canlı bir sesidir. Ordumuz işgalçılardan azat etmişler. Şimal hissesi ise Ermenistan kapitülasyasından sonra bize kaytarıldı. Bu da Adar kendi. Adlı rayonunun Muradxanlı kendi ve Ermeniler burada yaşayıp. Buranı da dağıdıp. Berpa işleri gelir. Bu da Həkəri kəndi. Həkəri kəndidir. Baxın. Nə gündədir. Baxın. Ermənilər bu İt damında yaşayıp, bakın. Bak. Ermeni faşizminin emelleri. Bütün dünya görsün bunları. Onların traktörü. Adlı rayonunun Yusufbəyli kəndi. Bu kənd də tamamilə düşmən tərəfindən dağıdılıb. Biz indi Laçın rayonuna gedirik. Laçın rayonunun Güləbilt kəndinə. Zəngilar rayonunda İkinci ağalı kəndində olduq. Kəndin inkişafı ilə bağlı təqdimat edildi. Bir neçə aydan sonra ikinci ağalı kəndinin yenidən qurulması prosesinə start veriləcək. İkinci bərpa olunacaq, kənd olacaq və burada dağılıb. Və ağıllı kənd konsepsiyası əsasında ikinci ağalı kəndi olacaqdır. Eyni zamanda birinci və üçüncü ağalı kəndlərə qayıdacaq soydaşlarımız da eyni imkanlardan istifadə edəcəklər. Mərdanlı kəndin ərazisinə daxil oluruq. Günəş də çıxır. Yolumuzu işıqlandırır.
berpalarda bütün berpa işleri en yüksek seviyede teşkil olunacak. Bütün bu dağılmış kentleri biz berpa edeceğiz. Bakın menfur düşmen bizim bütün yaşayış mentegelerimizi ne gün sakın. Vandallar, barbarlar işgal dövründe bütün bu binaları söküblerin. Talıyıblar. Taşları uğrayıblar. Hamısını berpa edecek. Burada Laçin rayonudur. Bu da Həkəri çayıdır. Görün nə gözəl çayıdır. Çayımızı da düşmən işğal etmişdir, istismar etmişdir. Təbiətimizi də istismar etmişdir. Biz buna son qoyduq. Düşməni rədd etdik. Kendini de düşmen dağıdıp talan edip. Kendine girmemizin sebebi de sen müddet ərzində inşa edilmiş su elektrik stansiyasının açılışıdır. Ve bu layihə azad edilmiş torpaqlarda birinci elektrik stansiyası olacak. Digər stansiyalar da tikiləcək. Su, güneş, külək enerjisinden istifade edecek bütün azad edilmiş torpaqlarda. Elektrikli tedbirler görülsün ki 100 bin hektar bugüne kadar su varılmayan torpaqlara su verilsin. Böyleliyle 6-7 rayonun kənd təsərrüfatı sahəsi daha sürətlə inkişaf edəcək, məhsuldarlıq artacaq, fermerlər, kəndçilər daha çox pul qazanacaq. Evləri də bərpa edəcəyik, təbiəti də bərpa edəcəyik. Səfərbər etmişdik və 7000 hektarda əkin işləri aparılmışdır.
bu ekin sahalarına da bakacağım ve bu ilin ekin sezonuna, ekin mevsimine ardasa 20-25 bin hektarda ekin işleri yaparılacak. Yani biz vakt itirmeden kent tesarrufatını dirçeldeceğiz. Ve elbette ki azat edilmiş torbaların kent tesarrufatı potansiyeli çok büyüktür. Ardasa tahıl altında işgal dövründe en azı 90 bin hektar var idi. Ve işgalçılar bizim torbağımızdan da istifade edip kanunsuz gelirler elde etmişti. Buna da son koyuldu. Ve azat edilmiş torbağlarda hem bitkiçilik, meyveçilik, hayvandarlık süratle inkişaf edecek.